bir kəlmə can söyləsəydi. Gönlünüz açandan biz o musiqilərlə böyümüşük. Əsrlərlə yaşayan bir əsərdir. Məsələn, Gümanın içində mən də yaşayıram. Ayrı-ayrı müğənnilər də müraciət edirlər, deməli, bəyənirlər. Kimisinin ifasında eşidirsə və oxumaq üçün çalışın, görün, o necə düşündür. Elza İbrahimova və Rəfiq Zəka qələminə məxsus Qurban verərdi mahnısı bugünkü tarixçəmizin ünvanı. Bir mahnının tarixçəsi 10 dekabr saat 22:00-da.